Xəbər verdiyimiz kimi, aparıcı Vüsal Əlizadə ötən gün ad gününü qeyd edib. Aparıcı ona hədiyyə kimi göndərilən dollar dəstəsinin görüntüsünü yayımlayıb. Belə ki, gül dəstəsi formasında hazırlanan hədiyyədə çiçək yerinə dollarlar yerləşdirilib. Hədiyyə 1 dollarlıq əskinazla hazırlanıb. Pulum artandan sonra düşüncəmdə heç nə dəyişməyib. Həyat tərzim də o qədər dəyişməyib. Dostumun anasının bir gözəl sözü var. İmkanın çox olanda gərək elə yaşayasan ki, olmayanda çox hiss etməyəsən. Mən o həyat tərzini seçmişəm ki, imkanımın olmamasına da özümü hazırlamışam. Çünki bu həyatdır. Bizim böyük biznesimiz yoxdur. Hətta iş adamlarının da biznesi fanidir. Yatdın durdun, insanlar səni tədbirlərə çağırmadılar, konsertlər olmadı, sevgi azaldı. Ona görə də mən çalışıram özümü o həyata öyrəşdirim. Hər şey hər anda pis ola bilər. Bu sözləri meyxanaçı Namiq Qaraçuxurlu səhər mərkəzi verilişində deyib. Sənətçi məşhur olduqdan sonra dostlarının dəyişdiyini deyib. Ətraf artıq o ətraf deyil. Ətraf səndən istifadə etməyi sevir. İstifadə edib də narazı qalmağı sevir. Bu isə ən yaralı yerimdir. Ələmişəm o ətrafı, amma elə insanlar var ki, onları əliyə bilmirsən. Çünki onlar sənə çox yaxın insanlardır. Ən yaralı yerimdir. Hiss edirəm ki, mənim dəstəyimlə yaşayan insanların qəlblərinin dərinliyində narazılıqlar var. Yəni Namiq onlara yaxşılığı çox edə bilər, amma az edir. Əlini verirsən, qolun gedir məsələsi. Namiq aparıcı Tural Əsədovun şəxsi həyatı ilə bağlı sualı isə cavabsız qoyub. Şəxsi məsələlərimi danışmıram, buna görə də bu suala cavab verməyəcəm, deyə Qaraçuxurlu əlavə edib.